Məhkumluq həyatı yaşayan şəxslər törətdiyi cinayət əməlinə görə mənəvi əziyyət çəkirsə, onlar üçün bundan ağır bir yük var. Cəmiyyətin onları qəbul etməməsi. Bu istər kənar şəxs olsun, istərsə də ailə üzvü. Görünən olur ki, bu hələ də davam edəcək. Həbsdən azad olunmuş şəxslərin cəmiyyətə adaptasiyasında ciddi problemlər olduğundan onlar təkrarən cinayət törədərək içəri, geriyə qayıdırlar. Lakin hər birimiz onların törətdiyi cinayətə görə cəzalarını çəkdiklərini və bizimlə eyni hüquq və vəzifələrə malik olduqlarını bilmirik və yaxud da qəbul etmək istəmirik. Keçmiş məhkumlar artıq müəyyən bir iş yerində ictimai faydalı əməklə məşğul olmalıdır, ailə varsa ailəsini dolandırmalıdır. Amma bunlar müxtəlif idarə və təşkilatlara müraciət edərkən, bunların tərcümə halında məhkumluq həyatını gördükdə və yaxud da ki, müxtəlif idarələr bunları araşdırarkən, məhkumluq həyatını görən kimi bunları işə götürməkdən bir mənalı olaraq vaz keçirlər, götürmürlər. Keçmiş məhkumların ən böyük problemlərindən biri də məşğulluq məsələsidir. Bu səbəbdən də bizim qanunvericilikdə keçmiş məhkumların xüsusi həssas qrup olması nəzərə alınaraq onların işlə təmin olunmasına əlavə təminatlar verilir. Bununla bağlı ilk növbədə qanunlarımızda nəzərə tutulub ki, Əmək və Əhalinin Sosial Müdafiə Nazirliyi xətti ilə sığınacaqların yaradılması və həmin sığınacaqlarda bunlara ilkin addım adılması üçün peşən öyrədilməsi, yardım göstərilməsi, sosial inteqrasiyanın qaydalarının bunlara başa salınması və s. və s. Bu istiqamətdə işlər gedir, bir neçə sığınacaq var və bir neçəsinin də tədricən yaradılması nəzərdə tutulur. Və onlar o qeydiyyətdə o artıq onların hökmünə hansı ki, cəza təyin olunur, həmin cəzanın müddəti nəzərə alınır və son 3 ayda artıq lazımı deməli o yazışmalar ki, dövlət orqanlarının müraciətləri olunur ki, yəni bu şəxs tutaq ki, məsələn, hansısa tarixdə artıq cərimə müəssisəsindən azad olunur, cəza çəkməkdən. Yəni, bir il ərzində o qeydiyyat aparılır və artıq cərimə müəssisəsinin rəhbərliyi bilir ki, hansı məhkum nə vaxt cərimə müəssisəsindən azad olunacaq. Milli Məclisdə məhkumların sosial adaptasiyası ilə bağlı qanunda xüsusi kateqoriyalı insanlar, yəni ahıl yaşlı şəxslər, qadın və uşaqların həbsdən sonrakı talihi ilə bağlı xüsusi qeydlər var. Və yaxud da ki, iş yoxdursa, onlara 4 aylıq minimum haqqı məbləğində bir dəfəlik müamilət verilir və s. ki, yəni onlar müəyyən müddətə özlərini idarə edə bilsinlər. Sonra yaşayış yeri yoxdursa, müvəqqəti olaraq onlar yaşayış yerlərinə təmin olunur. İxtisas kurslarına cəlb oluna bilərlər və bunlardan da bizim cəmiyyətimizdə iqtisadiyyatımızın müxtəlif sahələrində, iqtisadi inkişafımızda istifadə etmək olar. Və bunlar bir tərəfdən həm özlərini dolandırarlar, həm də cəmiyyətimiz üçün faydalı bir şəxsə çevirirlər. Belə olan halda məhkumlara münasibət tədrici olaraq pozitiv, müsbətə doğru dəyişəcək. Millət vəkili Aydın Mirzəzadə ölkə qanunvericiliyinin həmin şəxslərin cəmiyyətə yenidən qazandırılması üçün konkret tələblər qoyduğunu deyir. Bunlar əlillər və ya da qocalar evinə yerləşdirilir. Yox, bunların gənclərsə, peşə öyrənmə problemləri varsa, yenə də yer icra hakimiyyətləri onların peşə məktəbinə düzəldilməsi, peşə öyrənməsi, işlə təmin edilməsi istiqamətində işləyirlər. Azərbaycandakı azadlıqdan məhrum etmə yerlərində 30 mindən çox məhbus var ki, onların da içərisində dövlətin dəstəyinə ehtiyac duyan şəxslər mövcuddur. Gərək əvvəl biz, cəmiyyət olaraq onlara sahib çıxaq ki, dövlət də üzərinə düşən işi yerinə yetirə bilsin.